Dəyərli dostlar, xoş gördük sizləri. Bugün çox-çox təcili formada. Jackpot mülkü satışa çıxardıram. Görünən bütün əşyaları ilə birlikdə bu evin ümumi dəyəri 37 min manat. Bəli, düz eşitdiniz, 37 min manat. Gəlin proyektlə tanış olaq ilk öncə. Qarşıda gördüyünüz bu qapı, əsas giriş qapısı. Əsas qapıdan evə daxil olduqda bizi dəhliz. Bütün otaqlar dəhlizə açılır. Gəlin soldan davam edək bir-bir tanış olmağa. Sanitar qovşaqda təmirli, aksesuarlarla təchiz olunmuş formada. Demek ilk öncədə qeyd etdiyim kimi tam əşyalı formada satılır. Əşyaların mühüm maddi əhəmiyyəti olmasa da ehtiyacı olan şəxs üçün ən azından istifadəyə yararlıdır. Qonaq otağı ilə tanış olduq. Evin tavan hündürlüyü 3 metrdir. Ev geniş evdir. Dəyərli dostlar, son vaxtlar artıq bina və həyət evlərinin qiymətləri durmadan artır. Təbii ki, biz real dorların əsas vəzifəsi bazar qiymətinə uyğun olmayan, qeyri-real mülklərin satışı ilə məşğul olmamaqdır. Mən düşünürəm ki, mülk ev komandası bunu çox gözəl bacarır və öhdəsindən gəlir. Ən azından bizimlə iş görən dostlarımız buna bələddir və çox gözəl bilir. Şərh bölümündə öz fikirlərinizi yazın, dəyərli bizimlə iş görən dostlarımız. Burada evin kiçik bir həyətidir. Belə bir həyəti var. Xırdalan şəhəri köhnə bazarın arxa istiqamətində çox əlverişli bir ərazidə yerləşir. Məktəb, baxça, dayanacaq hər biri yerə yaxın bir məsafədir. Qiymət 37 min manat. Xırdalan şəhəri tam əşyalı. Sağ olun, salamat qalın.